Astaranın Şübi kənd sakini 1983-cü il təvəllüdlü Şaban Məmməd Səfaoğlu Məmmədova məxsus ümumi sahəsi 600 kvadrat metr olan evdə yanğın olub. 9 otaqlı ev içindəki əşyalarla birlikdə yanıb. Hadisə zamanı evdə qonaqlarla birgə 15 nəfər olub. Dünənləri iftar vaxtı axşam saatlarında 8-in yarısında atama məxsus olan evdə yaşayırdı ailə bizən. Elektrik naqillərində qız kapama oldu. 3-4 dəfə evin avtomatı attı, biz də bilmədik nədən olduğunu, avtomatı yandırdıq ki, iftarımızı yiyək, ondan sonra üstad elektrik çağırıb, baxsın ki, nədir, nədir. Elə Ani Məhməddə biz o avtomatı vuran Məhmədlərdə alışmaq oldu. Mansarda başladığına görə müdaxilə eləmək başı mümkün olmadı, çünki mansar hamısı paltarının dolu idi. Oradan güclü alıb, həm də külə gəldi. Çox şiddətli alıbından yandı tökülür. Ev tamamilə 600 kvadrat metr olan ev hamısı yanıb kül oldu. Evdə təhlükəsiz kameralar da olub, yəni kənar heç bir müdaxilə evə olunmayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin Astara yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Küləkli hava şəraitinə baxmayaraq, yanğının ətrafdakı evlərə keçməsinin qarşısı alınıb və qısa zamanda söndürülür. Bütün heç bir əmlak buradan çıxarılmaq mümkün olmadı. Bütün əşyalar hamısı, bütün nə var bu evdə hamısı yandı. Qab qacağa qədər hamısı yandı, heç bir şey çıxarmaq olmadı. Bir dənə uşaqları salamat buradan çıxartmışıq. Yəni orada yuxarıda yatan uşaq olub, bunu çıxartmışıq salamat. Hacı Məhməd Səfa burada yaşayıb, yəni onu Respublikada hamı tanıyıb. Yəni Respublikanın bəlkə də demək olar ki, bir 80%-dən çıxıb bu evdə olub. Bu Quranlar, yəni rəhmətlik Hacı Məhməd Səfa kişiyə məxsus olan Quranlardır. Burada yəni dua kitabları var. Yəni tanıdığınız kimi məşhur ekstrasens olub. Yəni burada elə dua kitabları var ki, milyonlarla onların qiyməti olan kitablardır. Düzdür, kitabların düz ətraf hissələri yanılsa da kitabların yəni öz yazıları hamısı olduğu kimi qaydasında qalır. Hələ kitabların bir qismi buradadır, bir qismləri aşağıda maşınlara yığmışıq. Yəni 500-dən artıq dua kitabları və Quranlar olub. Qeyd edək ki, ev sahibinin mərhum atası Məmməd Səfa Məmmədov tanınmış falçı olub və bu evdə yaşayıb. Ev sahibi yanğın nəticəsində ona təxminən yarım milyon manat dəyərində ziyan dəydiyini deyir. Hadisə zamanı xəsarət alan olmayıb, faktla bağlı araşdırma aparılır.